Məsur Şərivov Sevin Sevincin kanalında deyib ki, Allah verdiyi yerin rahatlığı xoşa gəlir, gülürsən. Orada mənim sözlərimi işlədim. Deyibsən, Allah canını sağ eləsin. Deməmişdən qabaq mənə bir yığardın, desən səsimi orada deyim, yəb deməyim. 11 deyərdin, etsəmizə Allahın bir sağ olun deyərdin, deyərdin Məhəmməd dənizə buradan salamlar, Allah kömək olsun, onun sözünü burada işlətmişəm. Allah verdi, atan balası, yəni rahatdır. Şərivov.